1920-ci ilin işğal günləri ərəfəsi idi. Milli Qüvvələr Məclisi Məbusanın son iclasına toplaşmışdılar. Məhəmməd Əmin Rəsulzadə dərin bir kədər və hüzünlə istilanın Azərbaycana yetişdiyini söyləyərkən, arxadan hönkürtü səsi eşidilir. Hamı kədərlə geriyə dönür. Azərbaycan qəzetinin baş redaktoru Şəfi bəy Rüstəmbəyli idi ağlayan. Parlamentin üzvü, Daxili İşlər Nazirinin müavini, ən əsası Azərbaycan qəzetinin baş redaktoru, hansı ki, əksər yazılarına Şəfi bəy Rüstəmbəyli imzasını yox, Azərbaycan imzasını qoyurdu. 1919-cu ildə milli mətbuat haqqında qanunu işləyərək parlamentdə qəbul olunmasına nail olan da məhz o idi, Şəfi bəy Rüstəmbəyli. O, Ağdaş qəzasının Məmmətli kəndində andan olmuşdu. Kiyev Universitetində hüquq təhsil almışdı. Şəfi bəyin siyasətçi kimi formalaşmasında da elə Kiyev mühiti mühüm rol oynamışdı. Bu, o dövrlər idi ki, yazıçı Yusif Vəzir Çəmənzəminli tərəfindən gizli şəkildə Müsəlman Demokratik Müsavat Partiyasının Kiyev şöbəsi yaradılırdı. Şəfi bəyin gələcəkdə həm siyasi, həm də ictimai xadim kimi yetişməsində bu məsələnin ciddi təsiri olur. 1916-cı ildə hüquqşünas diplomu ilə vətənə qaydan Şəfi bəy Rüstəmbəyli 1917-ci ildə artıq Türk Ədəmi Mərkəziyyət Müsavat Partiyasının Mərkəzi Komitəsinin 8 üzvündən biri idi. Sonradan İstiqlal bəyannaməsinə də imza atacaq, Azərbaycan qəzetində ən maraqlı yazılara da Daxili İşlər Nazirinin müavini kimi bir sıra vacib sənədlərə də. Təəssüf ki, Cumhuriyyətin ömrü kimi onun da fəaliyyəti yarımçıq qaldı. İşğaldan sonra Şəfi bəy Rüstəmbəyli Tiflisə köçdü. Sovet hakimiyyəti onu orada da dinç buraxmadı. Sonra İstanbula yerləşdi. Ailəsini isə Sovet hakimiyyəti güllələdi. Atası Mustafa bəyi, qardaşı Hacını. Hətta deyirlər ki, Mustafa bəy oğlunun ondan sonra güllələnməsini xahiş etsə də, qırmızı cəlladlar əksinə ediblər. Oğlu atanın gözü qarşısında öldürüblər. Səbəbi sadəcə Şəfi bəy Rüstəmbəyli faktoru idimi? Daha çox hə, amma Mustafa bəy Rüstəmbəyli də dövrünün tanınmış imkanlı ziyalılarından olub. Rəsulzadə özünün Azərbaycan Cumhuriyyəti kitabında İstiqlal şəhidləri sırasında Ağdaş əyyanından Rüstəmbəyli Mustafa bəyin də adını çəkmişdi. O Cumhuriyyət ordusuna 20 min çəkmə bağışlamış, onları paltarla, ərzaqla təmin edən adam idi. Şəfi bəy Rüstəmbəyliyə gəlincə, atasından və qardaşından fərqli olaraq, o 1960-cı ildə İstanbulda öz əcəli ilə öldü. Amma o vaxta qədər məsləkdaşları ilə münasibətlər də ölmüşdü. Məsələn, onun yazdığı Yıxılan Bütlər və Rəsulzadənin Fəci Süqutu kitabları müstəqil dövlət quran kişiləri bir-birindən incik salmışdı.